verdiyi kateqoriyadır. Yəni bizim adlandırdığımız futbol üzrə Azərbaycan milli komandası növbəti yoldaşlıq oyununu keçirib. Yığmamız bu dəfə Bakı Olimpiya stadionunda Qırğızıstanla qarşılaşıb. Yoxlama oyunu Millətlər Liqasında iştirak edəcək heyəti optimallaşdırma xarakteri daşısa da, qazanılacaq qələbənin də böyük əhəmiyyəti var idi. Bu oyunda yalnız ölkə kubokunun finalında top qovan futbolçular meydanda yox idi. Braziliyalı yarımdafiəçi Richard Almeida isə zədə səbəbindən heyətdə yer almamışdı. Rəqibin baxımsız oyunu fonunda millimizin də hücumları kəsərli alınmırdı. Bununla belə, ilk hissə millimizin üstünlüyü ilə keçib və komandamız 16-cı dəqiqədə oyunda hesab açıb. Ramil Şeydayevin boşa verdiyi epizodu Maksim Medvedev standart vəziyyətdən vurduğu qolla tamamlayıb. Gün zərbəsindən sonra müdafiəçimizin başını tapan top maniyyəsiz tora yetişib 1-0. Fasilədən sonra isə Qurban Qurbanovun tapşırıqları daha effektiv olub. Dəqiq kombinasiyalı hücumlarla yata qalan komandamız sonradan oyuna daxil olan Mahir Mədətovla hesabdakı fərqi artırıb. Sonuncu millidə qol hesabını açıb. Oyunda hesab bir daha sona 6 dəqiqə qalmış dəyişib. Baxımlı hücumun sonunda Ürfan Abbasovun qolu seçməmizə Qırğızıstan üzərində 3-0 hesablı qələbə qazandırıb. Bununla da yığma komanda 4 oyundan sonra ilk qələbəsinə sevinib. Üstəlik bu uğur Qırğızlarla keçirdiyimiz 5-ci görüşdə 3-cü qalibiyyət idi. Oyundan sonra mətbuat nümayəndələri önünə çıxan Qırğızıstan yığmasının baş məşqçisi Aleksandr Krest Azərbaycanda futbola yaradılan yaxşı şəraitdən söz açaraq millimizin təzyiqinə tab gətirmədiklərini deyib. Gözəl stadionda çıxış etdik. Azərbaycanda futbola yaxşı dəstək var. Bu maç bizim üçün yaxşı təcrübə oldu. Komandamızda təcrübə çatışmır. Futbolçularımız təzyiq altında oynaya bilmir. Buna görə daha çox səfər oyunlarına üstünlük veririk. Rəqibin təzyiqlərinə tab gətirmədik. Komandamın oyunundan razı qalmadım. Komandamızın baş məşqçisi Qurban Qurbanov isə millidə ilk qələbəsi ilə yanaşı istədiyi futbolun alınması sevindirirdi. Hər bir vurulan qol, hər bir qələbə çox vacibdir. Bugün deyə bilmərik ki, komanda tam optimal formadadır, amma ümumən futbolçuların məşqdə etdiklərimizi oyunda etmək üçün çalışdıqlarına görə onların bu düşüncələrinə razı qaldım. Millətlər Liqasına hazırlaşan millimiz iyunda daha iki yoxlama görüşü keçirəcək. Komandamız iyunun 5-də Qazaxıstan, 4 gün sonra isə Latviya yığmasının qonaq olacaq.